Aviaqəza ilə bağlı Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsində cinayət işi başlanmış istintaq qrupu yaradılmışdı. İstintaq qrupuna rəhbərlik İstintaq İdarəsinin rəisi, 3-cü dərəcəli dövlət ədliyyə müşaviri Eldar Əhmədova həvalə edilir. Qrupun üzvləri arasında istintaq davam edir tamaşaçılarının yaxşı tanıdıqları Baş Ədliyyə müşaviri Nadir Mirzəyev və Ədliyyə müşaviri Dəyanət Qambayev də var idi. Müəyyən elədik ki, biz deməli, Zabrat Hava Limanından helikopter qalxandan sonra birinci enişi Pirallahı qəsəbəsində hava limanında eləyir, oradan da neftçiləri götürür. Elə neftçilər var ki, oradan gedilirik. Və ondan sonra qalxır və lazım zərurət yanından da Cılov adasında da eniş eləyir və neft daşlarında eniş eləyir və ondan sonra son bunun deməli mənzili olur dərin dəniz üsürləri. Yəni onlar hansısa 4 dənə, 5 dənədir. 4 nömrəli, 12 nömrəli və bütün bu üsürlər Azneft İstehsalat Birliyinin 28 may neft qaz çıxarma idarəsinin tərkibindədir. Yəni həmin idarəyə aiddir həmin üsürlər. Və bu məlumatı biz alandan sonra yəni qərar verildi ki, helikopterlə biz uçmalıyıq hadisə yerinə və hadisə yerinin müayinəsini aparmalıyıq. İndi xatırlamıram, ya 12 nömrəli, ya 28 nömrəli dərin dəniz özülünə biz eniş etdik. Oradan demək olar ki, bilirsiniz, təxmini mən sizə izah edeyim, dərin dəniz özülünün hündürlüyü hardasa 40-50 mərtəbəli bina hündürlüyü təşkil edir də. Yəni biz oradan nərdivanlarla indik, gəmiyə mindik. Yəni gəmi yan aldı özlə. Biz gəmiyə mindik və üzə-üzə gəldik, çıxdı bu hadisə baş verən 4 nömrəli dərin dəniz özlə. Biz deməli orada qalxanda qalxdıq. Yəni eniş meydançası ən hündür nöqtədədir dərin dəniz özlündə. Yəni orada təbii ki, o qəzadan sonra helikopter qalxanda onun quyruğu dəyəsə dəymişdi, biz hələ bilmirik. Yəni istintaqın ilkin mərhələsində biz hələ bəlli deyildi burada nə baş verir burada. Və çoxlu sayda helikopterin qırıntıları var idi. Helikopterin demək olar ki, bəlkə də mən indi xatırlamıram, amma bəlkə də bir 1000 dənə hissəciklərə bölünmüşdü, xırda-xırda hissəciklərə. Yəni, bütün özülün, dərin dəniz özülün ərazisi helikopterin qırıntıları ilə səpələnmişdi. Və təbii ki, rəhbərlik göstəriş verdi ki, hadisə yerinin müayinəsini aparaq biz. Yəni, Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 236-cı maddəsinə əsasən hadisə yerinin müayinəsini apardıq biz. Və təbii ki, bu bütün qırıntılar yığılmalı idi oradan. Biz bunların hamısını yığdıq. Və ilkin orada müstəntiqlər də gedmişdi. Onlar başladılar dindirmələri aparmağa, yəni ifadələri almağa. İlkin hadisəni görən şahidlər dairəsi müəyyən edib başladılar ifadələri almağa.